Nüfuziyyat təxribat qrupu qoşunların təmas xəttini keçməyə cəhd göstərərkən düşmən qrupu zərərsizləşdirilərək 4 üzvü məhv edilmiş, daha bir üzvü isə ələ keçirilmişdi. Müdafiə Nazirliyindən verilən məlumata görə bugün səhər saatlarında dəstənin ələ keçirilmiş üzvü Berd rayonunun Çinarı kənd sakini 1989-cu il təvəllüdlü Karen Petrosyan qəflətən naməlum səbəbdən dünyasını dəyişib. İlkin ehtimala görə diversantın ölümünə kəskin ürək ağciyər çatışmazlığı, kəskin miokardial çatışmazlıq səbəb olub. Hazırda Müdafiə Nazirliyi Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Mərkəzinin Gəncə Regional Bölməsinin ekspertləri ölümün səbəblərini dəqiqləşdirir. Hadisə barədə Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyi məlumatlandırılıb.